Mənim atam biraz qəddar adam olub. Yəni bizdə ancaq onun söz keçib. Nəyə icazə verirdisə, məsələn, bir yeməyə icazə verirdisə, o yeməyi bişirdi, icazə vermirdisə, bişmirdi. Bir növ balaca vaxtından nə isə səhv eləmək artıq məndə kompleks kimi yaranıb ki, bir şeyi səhv eləmək artıq olmaz. Hər şey mütləq və mütləq düz olmalıdır. Ona görə də hazırda mən bir çox yeməkləri bişirməyə demək olar ki, risk eləmirəm. Sanki elə bilirəm ki, hər şey əlimdə pis çıxacaq. Elə bilinçik də onlardan biri idi. Mən bilinçik bişirməyə qorxurdum. Deyirdim ki, 100% nəsə pis olacaq. Amma halbuki yoldaşım elə bir insan deyil ki, mənə deyə ki, bu niyə pis oldu, bu niyə xarab oldu? Bir qazan yeməyi yandırsam belə deməz ki, niyə yandı? Bu gün qorxularımı kənara qoyub başladım bilinçik hazırlamağa. Dedim, yox, xarab olsa da olsun, amma necəsə olursa yaxşı çıxdı. İlk dəfəyə görə məncə pis deyil. İçliyindəki ətdən elədim. İstədim də qalanındakı şokoladdan falan yedik. Nəticə pis olmadı. Bəs sizdə necə olub? Ailə üzvlərinizdən hansı daha sərt olub? Kommentlərə deyərsiniz. Bu qədər. Özünüzə yaxşı baxın. Hələlik.